Rusiya sülh məramlarının taleyi de bizi maraqlandırır. Çünkü son vaxtlar Rusiyanın səsi daha yüksəkdən gəlməyə başlayıb ki, hələ o vaxt ki 2025-dəki vəziyyətə baxacağıq, hələ ümumi situasiyanı o zaman müzakirə edəcəyik. Bu argument sırf o anlaşmaya görədir. Yanlış argument deyil ki. Tamam, ama yani hərfi baxımdan doğrudur, ama onun indi zamanlama da kifayətdir, önəmlidir. Yani hiçbir onlara sual verilmədiyi halda bu məsələni gündəmə gətirmələri de önəmlidir. Ve üstelik de ermənilərə qaytaracağıq deməsələr belə deyirlər ki, yani orada ermənilər qayıdacaqlar ve yani təbii ki, bunda da Rusiyanın öz marağı var. Qayıdacaqlar, onda bizə də ehtiyac olacaq argument. O da Rusiyanın Avropa ilə danışığın hekayesidir. Rusiya deyir ki, siz ki bu qədər Ermənistana qayğı göstərirsiniz, ha. Bilin, mənsiz Ermənistan batacaq. Hətta mən Qarabağ ermənilərə qaytarmaq niyyətiniz varsa, mənsiz bu alınmayacaq. Bu bizə deyilmiş söz deyil, bu Avropaya deyilmiş söz. Çünki Avropa Rusiyanı əgər buradan sıxışdırmaq istəyirsə və Ermənistana təhlükəsizlik təklif etmək istəyirsə, Fransa məsələn. Rusiya da onların cavabını verir. Siz, mənsiz niyə edəcəksiniz ki burada? Ermənistanı Türkiyəyə və Azərbaycana qurban verəcəksiniz. Yəni nəticəsi bu olacaq ki, Türkiyə ilə Ermənistan, Türkiyə ilə Azərbaycan Ermənistanı udacaq. Hətta deyirsiniz, ey Azərbaycan göya etnik təmizləmə aparıb da, dedikləri budur bizə qarşı. Döhdən atılır. Və ermənilərin qayıtmaq hüququ var, deyirsiniz. Necə qaytaracaqsınız ermənilər? Bunun mexanizmi nə olacaq? Mənsiz, yəni Rusun dediyi budur da. Yəni onu bizə demir, onu Avropaya deyir. Bunların özlərinin qiyabı diyaloğudur. Ama bölge bizim bölgədir. Bölge bizim daydım məsələn. Yox, siz mənə Rusların nədən bu cür dediyi sualları qarışdırmayaq. Siz mənə dediniz ki, niyə bizim Ruslar... Bizim təhlükədim mən. Niyə Ruslar bunu dedi? Mən sizə deməyə çalışıram ki, Ruslar bunu bizə demir. Ruslar bunu Avropaya deyir. Mən onda ikinci sual verim. Nəticəsi bizim üçün ağır o, tamam. Oyunu kimin üçün oynadığı önəmli deyil, ama son nəticədə əgər mən bölgədə qalıram və getmirəm, ermənilər də qayıda bilir. Gedəcək. O gün burada da danışdıq. Yəni bu prezident seçkiləri niyə önə salındı bir il? 25-də bütün seçki çıxılı bu il bitəcək. 25-ə heç bir seçki falan qalmayacaq. Çünki 25-də Rusların getmə müddətidir. O dönəmdə seçki keçirmə risklidir. Bağlayırlar bu çıxılı, 25-də də Ruslara. Yəni deyirsiniz, o ağırlı bir proses mi ola bilər? Rusların bölgədən çıxarılması. Rus burada ola ola, hər istənilə Rusun hər nə qədər də olsa hərbi varlığı burada ola ola seçki keçirmək. Rus elə yerli seçkilər və ya da oradan seçiləcək, Milli Məclisə seçiləcək adam. Baxmayın, bu riskdir. Ona görə bunun hamısını yavaş-yavaş Rusların buradan getməyini hazırlıq kimi, getməyinə hazırlıq kimi görmək lazımdır.